praktik konferans keçirilib. Konferansda Türkiye, İsveçrə, Belçika, Ukraynada fəaliyyət göstərən Azərbaycan cəmiyyətlərinin rəhbərləri, elm sənət adamları, Milli Məclisin bir qrup deputatı da iştirak edib. Rayon İcra Hakimiyyətinin başçısı Tahir Kərimov Ulu Öndərin həyat fəaliyyəti ilə bağlı məruzə edib. Natiq bildirib ki, 1993-cü ilin böhranlı günlərində Heydər Əliyevin xilaskarlığı missiyası Azərbaycanın müstəqilliyini və dövlətçiliyini qorudu və onu müasir inkişaf yoluna çıxartdı. Konferansda Ulu Öndərin regionlara, o cümlədən Salyana qayğısı da xüsusi vurğulanıb. Sonra yubiley tədbiri mərkəzi meydanda davam etdirilib. Burada Respublikanın tanınmış incəsənət ustaları və rayonun öz fəaliyyət kollektivlərinin iştirakı ilə keçirilən konsert Ateş və Şanlıqla başa çatıb. Ümumilli lider Heydər Əliyevin 90 illik yubileyi Sabirabad rayonunda da geniş qeyd olunur.